Salam hər kəsə dostlar. Lala öyrəyimin artıq balaları çıxdı. 2 gündür çıxıbdır. Dünən mən bu qutuya qoymaq istədim, böyük qutuya. Qoydum, yenə çıxdı, anasına girmək istədi. Dedim bir gün artıq qalsın, yenə qoyaram bura. Səhəri qoydum bura. Balalar burada. Suylarını da qoymuşam, dənlərini də qoymuşam. 11 dənə çıxardım, 15 dənədən. Üçü lox olub, yəni loxa gedibdi. Özü də böyük yumurtladır. İndi bunun anasını sökəcəm. Buranı təmizləyəcəm. İndi gedib bunlar üçün dərman alacağım. Suya qatmağa. Soyuqdur deyə eləyirlər. Dostlar, mən pitka almaq istədim, yəni Pekin ördəklərindən. Gördüm ki, bu ördəklər biləcəklər, yəni acıq eləyəcəklər. Ona görə almaq istəmədim. Bu ördəklər də yumurtlayır. İndi göstərəcəm onların yumurtası. Bir də bu erkəyi balaca bir qəfəs atacağım setkiyə. Yəni bəlkə də o yumurtaları lox elədi. Çünki girib ancaq dişinin yanında yatırdı. Həm də yumurtaları atırdı çölə. Yəni dostlar, hava yolu saxladım burada. İndi buranı da təmizləyəcəm. Bu ördəklərimə dəm verəcəm. Ağın yumurtasını indi göstərəcəm. Bunun da yumurtasını göstərəcəm. Dəm də verəcəm. Bəlkə bura onları saldı. Bu yuvaları daşıyacam ora. Aparacam o bursu yuvaya. Yine. Dostlar, baxın. Bu ağın yumurtalardır. Maşallah 17 dənə yumurtlayıb. Yəni məndə bir dəfədir belə olur. 17 dənə yumurtlayan ördəyim olur birinci dəfə. Qalsın belə, yəni bir az düşüb yatacaq. Bu isə qaranın yumurtalardır. 2, 4, 6, 8, 9 dənə yumurtlayıb. İndi çıxayım buradan. Öyle nə balaca hindi. Bura əvvəl hinduşkaların yeri olub, sonra ora olub. Bu da ölən hinduşkalarından biri budur. Hasan da qalıb orada. Bu mənim quşlarımdır. Dostlar, qaraları biraz çox atmışam. İndi bunların haqqında da video gələcək. O, məsələn, bir dənə belə kampda qara var. 2 dənə belə qara balıq var. Bir dənə belə erkəyim var. Bir dənə belə qara dişim var. İndi bunları cüt vurmaq istəyirəm. Yəni bu cütləşmək istəyir bu qara erkək, amma o cütləşmir. Bir dəqiqəyi. Hansıydı? Hə, bu dişə, bu erkəkdir. Bunlar isə qara balıqdır. Onları veriblər mənə. Dostlar, yeni balalar çıxıbdır. 2-3 gün bundan əvvəl bir papıllı tutmuşdum. Yəni dümağ papıllı, quyruqları boz idi. Yəni bilirdim kimin idi. Verdim başqasına. Bunları da dəm vereyim. Özüm buraxmıram quşları. Çünki pişik yad olur, mən həyatda olmuram deyə, qoyunlara yada gedirəm deyə buraxmıram. Yəni setka, qəfəsin qabağı setkadır. Baxırlar da həyətə. Görün bir dəqiqədən var. Var. Bil. Bunlara da haçan su doldururam, qoyuram. Dağıdırlar ya. Şey eləyirlər, çimirlər. Palçıq eləyirlər suyu. Bunları mən ələ öyrəşdirmişəm. Məndə nə ördək olub, bal ördək hamısını ələ öyrəşdirmişəm.
Ama təəccübləndim o ağ ördəyin 17-dən yumurtlamağına. Onun altından yumurta götürəcəm, 2 dənə yumurta götürəcəm. Çünki ördək həm pitədir, həm anons idi qalardı altına. Həm pitədir, həm də yumurta onun üçün çoxluq eləyir. Hələlik yenidən verək bunlara. Baxın. Baxın ya. Yanıma qədər gəlim. Bilə. Bilə. Başlarıdır. Gündə 3-4 dəfə atıram da. Çörək yat da verirəm, yenə doymurlar. Dəqiqə. Bir tane koyayım yerine, bir de lal ördəyin balalarına baxın. Videonu sonlandırın. Dostlar, belki canlı yayım oldu. Eğer bu kanala 50 abunəçi olsa ya da öz telefonumla YouTube kanalı açtım. Belki koyunlar oturarken canlı yayımlar gələcək. Öyrəşdi bura. Salam qaldı burada. Dostlar, sağ olun, salamat qalın. Gələcək videomuz inşallah bunlar haqqında məlumat olacaq. Yəni bu ördək 35 günə çıxartdı. Ayın fevralın 20'si bastırdım, martın 25'i çıxartdı. 35 günə. Sağ olun, salamat qalın.